Eyüp müəllim bizi eşidir mi? Necəsiz Eyüp müəllim? Sabahınız xeyir olsun. Sabahınız xeyir. Bir çox mağazalar, xüsusən də elektron məhsulların satışı ilə bağlı məşğul olanlar nisiyə satışı daxili kredit adı ilə əvəzləyib də, belə deyək. Belə satış üsulunu nə qədər qanunidir ümumiyyətlə? Nə deyirsiniz, dəstəkləyirsiniz mi, olmalıdır mı? Bilirsiniz. Ümumiyyətlə, indiyə qədər həyata keçirilən bir çox sahələrdə elektron məhsulların və məişət məhsullarının satışı baxmayaraq ki, kreditlə satış həyata keçirilirdi. Çox zaman belə deyə, satıcılar bunu daha çox nisə satış kimi qeydə götürürlər. Bu da bir neçə formada həm uçotun aparılması, həm vergi hesabatlarının aparılması üçün müəyyən problemlər yaradırdı. Digər tərəfdən həmin belə deyə, sektorun vergidən yayılmasına müəyyən yollar açılırdı, imkanlar yaradırdı və bu baxımdan bilirsiniz ki, hazırda nisiyə satışın həyata keçirilməsi qanunla qadağan edilibdir və bu da daha çox artıq məhsulların belə deyə, hüquqi formada faktiki kreditlə satılmasının hesab qeydiyyatının aparılması və düzgün uçotun aparılmasına tənzimləyəcəkdir. Bu baxımdan hesab edirəm ki, bu formada satışın həyata keçirilməsi vergidən yayılma hallarının qarşısını alacaqdır. Belə ki, əslində, bax, kreditlə satılan məhsullar üzərində mağazalar dividend götürdüyü halda, belə deyək, daha baha satdığı halda bunu sadəcə, belə deyək, nisə satış kimi qeydiyyata qoyaraq vergidən yayılma hallarını həyata keçirdirdilər. Eyüb bəy, bəs rəsmiləşdirmə olmadan, iş yerində arayış tələb etmədən aparılan satış üsulu sona çatır, belə görünür. Bunun qarşısı tam alına bilərmi? Qısaca cavabınız maraqlıdır. Hesab edirəm ki, artıq qanunvericilikdə edilən dəyişiklik nisə satış dövrünün belə deyək, başa çatmasına artıq həyata keçirilibdir və bu baxımdan ki, hazırda bundan sonra həyata keçirilən satışlar faktiki kredit satışı kimi var idisə və hüquqi cəhətdən də bu öz qeydiyyatını aparılacaqdır və bu baxımdan vergidən yayılma hallarının qarşısı alınacaq. Digər tərəfdən belə bir sual oluna bilər ki, bu hal malların bu belə deyək, bahalaşmasına səbəb ola bilərmi? Mən hesab edirəm ki, əksinə bu hal daha çox malların müəyyən formada ucuzlaşmasına səbəb olacaq. Belə ki, nisiyə satışda mallar daha çox, baxmayaraq ki, o hissə-hissə ödəniş var idi, amma onların üzərinə böyük məbləğlərdə marja və ya faizlər əlavə olunaraq hissələrə bölünürdü. Hazırda hesab edirəm ki, bu kreditlə satışın həyata keçirilməsi artıq, belə deyək də, malların daha ucuz və belə deyək, maya dərindən qat-qat baha satılmasının qarşısını alacaqdır. Digər tərəfdən vergi hesabatlarının və vergi uçotunun düzgün aparılması, vergidən yayılma hallarının qarşısını alınmasına müəyyən təsirlər göstərəcək. Təşəkkür edirik, minnətdarıq. Ən çox elə maraqlandırılan məsələ, maraqlı olan tərəfi qiymətlərinin artması idi ki, ona da dedi ki, əksinə ucuzlaşa bilər. Nə yaxşı, niyə də olmasın?